Qızlar, təzə nəyimiz var, təzə mallarımızı göstərin, baxa qızlar. Yeni gələn şortiklərimizi indi göstərəcəyik. Gəzərim qəlbimlə bağlıyam. Mahnımızı qoyduq. Hə. Bu qəşəng. Göstər, hamısını bir-bir göstər, şortikləri görsünlər. Yeni gələn şortiklərimiz bunlar. Ooo, çox qəşəng markalarda. Başqa-başqa rənglərin göstər şortiklərin. Baş şortiklərimiz, təzə gələn şortiklərimiz bunlardır. Paçkada, seriya ilə da hamısı fərqli-fərqli rəngləri ilə. Görürsünüz, bu belə paçkalardadır. Bütün rənglərini indi göstərəcəyik. Bugün səhər-səhər gəldi malımız. 3 manatadır hamısı bunlarda. Hansını görürsünüz, hanımlar 3 manatdır, fərqi yoxdur. Göstərin, qızlar, göstərin, görün, nə istəyir, verin. Hamısı 3 manatdır, fərqi yoxdur. Liboy, paçkada hamısını görürsünüz, 3 manatdır. Ünvanımız Sədərə Ticarət Mərkəzində 5-ci sıra, 2-ci korpus, mağaza 20. Topdan alanlara indirimlərimiz var. Əgər topdan götürmək istəsəz, indirimlərimiz var çox. Hansı xoşunuza gəlir, götürün. Götür də, qəşək maikadır, gör nə gözəl. Burada onun şortiki də var, burada dəstdir. Hər biri bir dənə, yəni ədəd 3 manatdır. Dəsti bunların, şortiki, maykası dəsti, amma elə bil ki, ədəd 3 manatdır. Bax, elə bil ki, koftası belə, maykası bu cürdür, şortikdə bax bu cür. Başqa-başqa bunların çeşidləri də fərqli-fərqlidir. Bax, belə görürsünüz, bax, bunların indi böyük razmirləri də var, tək bu balaca, bax, belə deyil, böyük razmirləri də var. Göstər. Bu cürdür, bak, görürsünüz, Gucci ilə çox qəşəng materialı var, materialına siz ala bilməz. Yəqin ki, xanımlarımız belə model alıb, bunların çox qəşəng materialları var. Hansını istəyirsiniz, fərqi yoxdur, 3 manatdır. ...057-71-93-55 əlaqə nömrəmizdə bütün məlumatı ala bilərsiniz, zəng edib öyrənib. Gördüyünüz kimi modelləri görürsünüz, bax, hamısı 3 manatdır. Paçkada seriyası inandı, baxın, görürsünüz. Bax, qızlar paçkadan çıxardır bu dəqiqə. Çox gözəl materialı var, pambıqdır. Xanımlarımız yəqin ki, belə modellər alıblar. Pambıq materi bazarda, yəni 810 manatdan aşağı heç yanda yoxdur bunlar. Fərqi yoxdur, hansını istəyirsiniz xanımlar, göstərin, paçkada, paketdə var hamısı. O maykaları xanım, bax, belə modelləri də var. Başqa-başqa modelləri də var. O rəngi də çıxdı. Çox qəşəy rəngi var, ağım. Hamısı, bax, görürsünüz, seriyada paçkası ilə. Topucu. Maykalar da fərqli-fərqlidir. Paçkada hamısı maykaları da var. Görürsünüz, baxın, gör necə gözəl bir şeydir, qızlar üçün. Çox qəşən şortik da. Mayka ilə bir yerdə, bax, bu cür. Mankini də burada çöldə də vurmuşuq bir dənəsini nümunə üçün. 3 manatdır. Ünvanımız yenə deyirəm, Sədərə Ticarət Mərkəzində 5-ci sıra, 2-ci korpus, mağaza 20.
Buyurun, nə vaxt istəsəz gələ bilərsiniz. Topdan alanlara indirimlərimiz var. Bəli, qədər. Neçə dənə sizdə? 3 dənə. Deyin, olsun. Koftalarımız da görürsünüz, bak her cür koftalarımız da var. Ooo, çok güzel bir şeydi ha. O teze gelin malan içinden çıkıp ha, o da. Çok köşey modeli. Babalı çok köşeydi önce. Oğlana da var, niye yoktu? Kassa buradadır, bu da buraya ödeyeceksen. Yine derim, toptan alsaz indirimlerimiz de var. Toptan alanlara indirimler de eləyirik. Hansını istəyirsiniz hanımlar? 3 manatdır. Paçkada, paketdə var hamısından. Neçə dənədir sizdə xanım? Götür də seç, götür. Üstündəki etiketə bax. Bax, adi buna fikir ver, görsən 6 manat 99 qəpik. 7 manat olub bax bu mal. Bazarda 7 manat olub. Nə olsa? Kofta, başqa kofta taparsan da. Qəşəng koftalar çoxdur, hansını istəsən bax seç.